Salam, hər vaxtınız xeyir olsun, hörmətli piyada izləyiciləri. Gördüyünüz kimi bu dəfə də Azərbaycanın qonaqpərvər yerlərindən birinə səfər etmişik. Bu dəfəki səfərimizi Gəncə şəhərinə, Hikmətli Sözlər Diyarı, Ulu Gəncəmizə etmişik və inanıram ki, Gəncə şəhərindən də hazırladığımız bu piyada verilişi hər birinizin ürəyinizcə olacaq. Çünki Gəncə şəhərində dəfələrlə piyada verilişinin çəkilişlərini həyata keçirmişik. Hər dəfə də özünə məxsus tərzdə maraqlı alınıbdı. İnanıram ki, bu dəfə də maraqlı insanlarla həm söhbət olacaq, 5 bir-birindən maraqlı suallarımızla müraciət edəcəyik. Hansı iştirakçımız suallarımızı doğru cavablandırsa, bizdən həmişə olduğu kimi 20 manat qazanacaqdır. Və siz də Azərbaycanın hansı gəzməli, görməli, gözəl yerlərində piyadanın çəkilişlərini görmək istəyirsinizsə, onda ekran alt tərəfində gördüyünüz elektron ünvanımıza yazıb göndərməyi unutmayın. Yazın, göndərin ki, biz də gələk çəkilişlərimizi istədiyiniz gözəl məkanlarda həyata keçirək. Bundan əlavə suallarınızı, fikirlərinizi və təşriflərinizi də yazıb göndərməyi unutmayın. Suallarınızı ona görə yazın, göndərin ki, sizin göndərdiyiniz suallarla iştirakçılara, müsahiblərə yaxınlaşıb müraciət edək. Görək göndərdiyiniz sualları doğru cavablandırıb qazananlar olacaqdırmı? Fikir təşriflərinizi isə ona görə yazın, göndərin ki, sizin fikirlər təşriflər əsasında verilişimizi daha maraqlı edək. İndi isə gedək Gəncə şəhərinin sakinlərinə yaxınlaşaq. Görək başımıza nə gələcək. Gördüyünüz kimi artıq Gəncə şəhərinin mərkəzindəyik və ilk müsahibimizə yaxınlaşaq, maraqlı suallarımızla müraciət eləyək, görək doğru cavablandırıb qazana biləcəkdim. Salam Əleyküm, özünüzü təqdim eləyək. Salam, Quliyev Fərid. Quliyev Fərid. Fərid, özün Gəncə şəhər sakinisən? Bəli. Gəncə şəhər sakinisən. Fərid, tələbəsən yoxsa işləyirsən ardasın? Tələbəyim, Bakıda oxuyum. Hə, Bakı şəhərində təhsil alırsan. Bəs hansı ixtisas üzrə harda təhsil alırsan? Xarici İşlər Universiteti, Alman dili. Alman dili. Onda sənə indi görək bugün Alman dilində sual düşəcəkdir mi? Maraqlıdır. Neçənci kurssan, Fərid? Birinci kurs. Adım Fərid oldu. Bəli. Birinci kurssan. Fərid, 5 sualına sənə müraciət eləyəcək. Əgər suallarımızı doğru cavablandırsan, bizdən 20 manat qazanacaqsan. Gəlsin suallar. Bəli, gəlsin. Gəlir ilk sualımız Fərid adlı iştirakçımıza. Görək doğru cavablandıra biləcəkdir mi? Kofe sözü Azərbaycan dilinə tərcümədə nə deməkdir? Kofe sözü Azərbaycan dilinə tərcümədə... Bəli, kofe sözü Azərbaycan dilinə tərcümədə nə deməkdir? Düzdür, sən əsas Alman dilindən maraqlanırsan, ancaq Azərbaycan dili öz ana dilimizdir. Hər halda bunu da bilmək yaxşıdır. Variantlar olar. Variantlar var, bəli. Oyun ərzində sənin köməklərin var. Bir suala zəng edərək kömək ala bilərsən, bir suala kənardan kimdən istəyirsən kömək ala bilərsən və bəzi suallara variantlar verilir. Bu suala da variant köməyindən istifadə etmək istəyirsən. Kofe sözü Azərbaycan dilinə tərcümədə nə deməkdir? Kakao, qəhvə, qəhvəyi, yoxsa kisel? Qəhvə. Qəhvə. Bəlkə kisel? Yox, qəhvə. Heç içibsən kofe? Bəli, içmişəm. İçən zaman fikirləşməyibsən ki, görəsən, ay Allah, bunun adı nədir Azərbaycan dilində? Fikirləşmişəm deyəndə belə, yəni, ağlıma gəlməyib, deyilə, həmişə kofe deyilir, ona görə də kofe işlətmişəm sözü. Düzdür. Hər kəs kofe deyir, ancaq Azərbaycan dilində onun adı var. İndi bizim sualımız da belədir ki, Azərbaycan dilində kofeyə nə deyirlər? Qəhvə. Qəhvə. Əgər son qərarı söyləsən, Fərid, qərarı dəyişə bilməyəcəksən. Ona görə də son qərarı söyləməmişdən əvvəl yaxşı-yaxşı fikirləş. Kofeyə Azərbaycan dilində nə deyirlər son qərarın? Son qərar qəhvə. Qəhvə. Yəqin ki, bugündən etibarən sən özün də qəhvə deyərsən. Yəqin ki. Çünki doğru cavab verdin, bəli, Azərbaycan dilinə tərcümədə kofe sözü məhz qəhvə deməkdir. Sən də doğru cavab verdin və keçid aldın növbəti ikinci suala. Görək, ikinci sualı da doğru cavablandıra biləcəksənmi? Növbəti sualımız da maraqlı bir sualdır. Növbəti sualımız belədir ki, inanca görə qab-qacağın süfrədə sıra ilə düzülməsi nəyin əlamətidir? Qab-qacağın süfrədə sıra ilə düzülməsi? Bəli, hər halda... Evdə də bəlkə də bu sözü eşidibsən. Çünki demək olar ki, bütün evlərdə bu söz deyilib. Qab-qacaqlar süfrənin üzərində sırayla düzüləndə adətən deyirlər ki, filan bir iş olacaq. Evə qonaq gəlir. Evə qonaq gəlir. Bəlkə süfrə bolluq olur. Yox, yox, evə qonaq gəlir. Evə qonaq gəlməyin deyirsən əlamətidir. Yenə də son qərarı sən söyləyəcəksən. Hələ ki, son qərar səndən soruşmamışıq. İstəsən, variantlar da var. Variantlar olsa yaxşı olar, deyə bilər. Variantlar istəyirsən. Qab-qacağın süfrədə sırayla düzülməsi inanca görə nəyin əlamətidir? Belə bir sual verdik.
Sən də deyirsən ki, qonağın gəlməyinin, elə birinci variantımız olsun qonağın gəlməyinin əlaməti, süfrədə bolluq olmağının əlaməti, evə dava düşəcəyinin əlaməti, yoxsa yeməyin olmamağının əlaməti? Məncə qonağın gəlməyidir. Səncə qonağın gəlməyinin əlamətidir. Yəni, evə qonaq gələcək, hə? Bəli. Maraqlıdır. Görəsən, ekran qarşısında əyləşənlərin də süfrəsində heç olubdumu ki, boş qablar, qaşıqlar sırayla düzülsün və bu əlamətin baş verəcəyini desinlər. Və görəsən, həyatda da olubdumu? Yəni, real olaraq bu əlamətin həqiqəti, reallığı olubdumu? Heç deməyiblər sənə, tutaq ki, süfrədə boş qablar düzülüb sırayla, evdə deməyiblər ki, qonaq gələcək. Xeyr, deməyiblər, amma öz fikrimlə deyil. Onda yəqin sən süfrə açılanda evdə tapılmayıbsan. Ola bilər. Sonuncu dəfə sənə şans verir, Fərid. Süfrədə əşyaların sırayla düzülməsi inanca görə nəyin əlamətidir? Qab-qacağın sırayla düzülməsi. Mən evdə dava düşməyinin əlaməti deyirəm. Bəs sən nə deyirsən? Mən zəng eləmək olar, yoxsa telefonla soruş. Asan bir sualdır. Yəni, əgər bu dəfə zəng etsən, sonra zəng etmə imkanından məhrum olacaqsan. Ona görə istəyirsən, zəngini hələ ki, saxla. Ancaq yenə də məsləhət sənindir. Məsləhət mənindir, nə deyim? Qonağın gəlməyi olar da, yəqin ki. Qonağın gəlməyinin əlamətidir. Son qərarın. Son qərarım, qonağın gəlməyi olsun. Qonağın gəlməyi son qərarın oldu. İnanca görə qab-qacağın süfrədə sırayla düzülməsi nəyin əlamətidir? Belə bir sual verdik, sən də qonağın gəlməyinin əlamətidir dedin, qonaq gələcək. Yəni, əgər desəydin ki, evdə yeməyə heç nə yoxdur, o doğru qərar olmazdı. Variantlarımızda var idi, sən isə onu seçmədin. Yaxşı ki, demədin o variantı. Yox, əgər desəydin, evdə dava düşəcək, dava dalaş olacaq, o da doğru qərar olmazdı. Çünki qonağın gəlməyini bildirir, belə bir inanc var, evdə qab-qacağın süfrədə sırayla düzülməsi məhz qonağın gəlməyindən xəbər verir. İndi bilmirəm nə dərəcədə bu inanc həqiqətə uyğundur ya yox, ancaq belə deyilir, biz də belə eşitmişik və belə də davam edəcəkdir. Sən də doğru cavab verdin, qonağın gəlməyinin əlamətidir. Keçid aldın üçüncü suala. Üçüncü sualımız şəkilli sualdır. Yəni, mən sənə bir şəkil göstərəcəm. Şəkildəki şəxsin kim olduğunu isə bir iştirakçı olaraq sən söyləməlisən. İndi maraqlıdır, görək, doğru cavab verə biləcəksənmi? Şəkildə gördüyün şəxs kimdir? Tanınmış kino aktyorudur. Hal-hazırda da ekranın alt tərəfində bu şəkili tamaşaçılar görürlər. İndi maraqlıdır ki, sənin cavabın nə olacaq? Şəkildə gördüyün şəxs kimdir? Kino aktyorudur. Bəli, Amerika kino aktyorudur. Sevilən aktyordur, belə deyərdim. Variantlar var. Variantlar var, bəli. Mən 4 variant deyəcəm, ondan 4-dən biri doğru olan cavabdır. Keanu Reeves, Nicolas Cage, Mark Dacascos, yoxsa Nadir Qafarzadə. Bir də deyə bilərsiniz, zəhmət olmasa var. Keanu Reeves, Nicolas Cage, Mark Dacascos, yoxsa Nadir Qafarzadə? Olsun ikinci dediyiniz. Nicolas Cage? Bəli. Ancaq Nadir Qafarzadəyə də oxşayır, ha? Oxşatmadı. Xeyr. Fikirləş. Fikirləş, bəlkə doğru olan cavabı söyləyəsəm. Kömək almaq olar, yəni qıraqda açılar. Bəli, kənardan kimdən istəyirsən soruşmaq imkanın da var. Dostun sənə kömək edəcək. Adınız nə idi? Anar. Anar. Anar, Fəridə kömək etmək imkanın var. Biz sənə bir şəkil göstərəcəyik. Şəkildəki şəxsin kim olduğunu isə sən söyləməlisən. Kimdir? Daha variantlara baxmaq olar. Variantlar Keanu Reeves, Nicolas Cage, Mark Dacascos, yoxsa Nadir Qafarzadə? Məncə C variantı ola bilər. C variantı. C variantı. Mark Dacascos deyirsən. Ancaq dostun, yəni sən Fərid,
Nicolas Cage deyirdim. Dostum gəldi, aləmi qatdı bir-birinə Mark Dacascos deyir. Olsun Mark Dacascos. Mark Dacascos. Fərid, Nicolas Cage deyibsən. Bəlkə onun üzərində dayanaq? Yox, Mark Dacascos deyir. Bəlkə mən sənə bu dəfə həqiqi köməkli eləmək istəyirəm. Ona görə deyirəm Nicolas Cage-dir. Nə deyim? Mark Dacascos olsun. Bax, belə şans hər saat ələ düşmür. Sonuncu dəfə sənə şans verirəm. Nicolas Cage yoxsa Mark Dacascos? Şəkildə gördüyün şəxs kimdir? Son qərarı söyləməmişdən əvvəl yaxşı-yaxşı fikirləş. Bu üçüncü sualdır. Mən Nicolas Cage deyirəm. Nicolas Cage olsun. Nicolas Cage olsun. Son qərarındır? Bəli. Nəhayət son qərarını söylədin, Nicolas Cage dedin. Əgər desəydin Nadir Qafarzadə, o doğru qərar olmazdı. Yaxşı ki, onu söyləmədin. Nadir Qafarzadə bizim Azərbaycanın populyar müğənnilərindəndir və o da ki, Amerika kino aktyoru deyil. Yəni, şəkildə gördüyün şəxs deyil. Əgər desəydin Keanu Reeves, o da doğru qərar olmazdı. Yaxşı ki, onu da söyləmədin. Sənə dostun Anar Mark Dacascos deyərək köməkliyi edirdi Fərid. Sən isə onu eşitmədin, mən eşitdin və əcəb elədin, mən eşitdin. Çünki Nicolas Cage-in şəkili idi. Təbrik eləyirəm səni. Bəli, doğru cavab verdin. Şəkildə gördüyün şəxs məhz Nicolas Cage idi. Sən də doğru cavab verdin, keçid aldın növbəti dördüncü suala. Mən nəzərinə çatdırım ki, get-gedə suallarımız çətinləşir. Cəmi iki sual qalıb. Bu iki sualı da doğru cavablandırsan, onda həm bura toplaşan Gəncə şəhər sakinlərinin şahidliyi ilə, həmçinin bizi ekran qarşısında əyləşib izləyən tamaşaçıların şahidliyi ilə bizdən 20 manat qazanacaqsan. Hazırsan? Bəli, hazıram. Hazırsansa gəlir dördüncü sualımız. Gəmidə gəmiçilik sənətini öyrənən yeni yetmiyə nə deyirlər? Gəmidə gəmiçilik sənətini öyrənən yeni yetmiyə. Gəmidə gəmiçilik sənətini öyrənən yeni yetmiyə nə deyirlər? Bir dənə variantlar zəhmət olmasa deyə bilərsiniz. Variantlar var, bəli. Matros, periskop, yunga yoxsa kapitan? Matros. Matros. Gəmidə gəmiçilik sənətini öyrənən yeni yetmiyə nə deyirlər? Matros, yunga, periskop yoxsa kapitan? Zəng etmək imkanın da var, hələ ki istifadə etməyibsən. Gəmiçilik sənəti ilə məşğul olan tanışın yoxdur, ona zəng edib soruşasan. Var, prosto zəng eləmək. Yəni, burada deyil özü Sumqayıtda da, ona görə zəng eləmək olmaq. Hər halda Sumqayıtda da zəng gedir. Bu dəqiqə maşallah olsun, Azərbaycanda telefon şəbəkələri zəngindir. Hara istəsən zəng edə bilirsən. Nəinki Azərbaycana, bütövlükdə dünyaya zəng etmək mümkündür. Fikirləşək də. Fikirləş, gəmidə gəmiçilik sənətini öyrənən yeni yetmiyə nə deyirlər? Matros, periskop, yunga yoxsa kapitan? Matros olsun. Matros olsun. Sonuncu dəfə deyirəm, əgər son qərarı söyləsən, qərarı dəyişə bilməyəcəksən. Periskop yoxsa matros? Matros. Matros son qərarın oldu, eləmi? Son qərarı da söylədinsə, qərarı dəyişə bilməzsən, bizim oyunun qaydaları belədir. Fərid, maraqlı iştirakçısan və düzdür, mən də köməkli edirəm, kənardan da müəyyən fikirlər deyirlər, ancaq özünün də maraqlı fikirlərin olur. Əgər desəydin, kapitan o doğru qərar olmazdı. Kapitan gəmidə demək olar ki, ən böyük insan vəzifəsini daşıyır, hesab olunur və kapitan doğru qərar olmazdı. Əgər desəydin, periskop o da doğru qərar olmazdı, yaxşı ki, onu da söyləmədim. Nəhayət matros dedin. Gəmidə gəmiçilik sənətini öyrənən yeni yetmiyə yunga deyirlər. Yunga deyirlər, ancaq sən matros dedin. Nə sən deyən düz oldu, nə mən deyən düz oldu. Heç sanılmaz, Allah. Ancaq buna baxmayaraq maraqlı iştirakçı oldun. Oldu, çox sağ ol. Çox sağ ol, Fərid. Sənə tələbəlik həyatında və şəxsi həyatında uğurlar arzu edirəm. Çox sağ ol. Sağ ol. P
Piyada verilişi davam edir və gördüyünüz kimi qonaqpərvər Gəncə şəhərinin mərkəzindəyik. Növbəti iştirakçımıza maraqlı suallarla müraciət etmək üçün yaxınlaşaq. Görək doğru cavablandırıb qazana biləcəkdimi. Salam Ələşə, özünüzü təqdim edin. Salam, Tağıyıbə Pərvanə. Adınız Pərvanədir. Pərvanə xanım, Gəncə şəhərində yaşayırsınız? Bəli. Əhval ruhiyyə necədir? Yaxşı. Yaxşıdır. Oxuyursunuz, işləyirsiniz, yoxsa ev işlərinlə məşğul olursunuz? Ya, işləyirəm. İşləyirsiniz. Sir deyilsə, nə işlə məşğul olur? Şirkət işidir, demək olmaz. Şirkət işidir, özü də ki, demək olmaz. Qorxutduz ha, məni, Pərvanə xanım. Reklam olmasın deyə, yəni izazə vermirlər, da onun üçün. Sadəcə reklam olmasın deyə demirsiniz. Və 5 sualla sizə müraciət edəcək. Hər halda yəqin ki, piyada verilişinə baxıbsınız nə vaxtsa. Baxmışam, sizin özünüzü də tanıyıram. Baxıbsınız və hətta məni də tanıyırsınız. Nə gözəl xoşbəxtlik, nə gözəl xoşbəxtlik. Və 5 sualla sizə müraciət edəcəm. Əgər baxırsınızsa, verilişimizə qaydaları bilirsiniz. Doğru cavablandırsaq suallarımızı, onda bizdən 20 manat qazanacaqsınız. Hazırsınız? Hazıram. Hazırsınızsa gəlir ilk sualımız. El məsəlinə görə nə axar çuxurunu tapar? Su axar çuxurunu tapar. Su axar çuxurunu tapar. Heç kiməsə deyibsiz indiyənə kimi bu el məsəlinə? O qədər. O qədər. Kimə deyibsiz, sir deyilsin? Belə də olubdur, nəsə söhbət olub. Sözün gəlişi demişəm ki, su axar çuxurunu tapar. Bəs sizin özünüzə necə deyən olubdur? Deyən o, böyüklər deyib, deyən o. Böyüklər deyib. Siz də yəqin özünüzdən yaşda balacalara deyibsiniz. Hə, olub. Olub. Və əgər son qərarı söyləsəz, qərarı dəyişə bilməyəcəksiniz. İstəsəz, oyun ərzində köməkləriniz də var. Çünki su axar çuxurunu tapar el məsəlində atalar sözü. Su axar deyirsiniz, çuxurunu tapar. Elə sualımız da belə idi ki, el məsəlinə görə nə axar çuxurunu tapar? Son qərarınızdır? Bəli. Su axar, çıxırını taparsın. Su son qərarınız oldu və birinci suala doğru cavab verdiniz. Təbrik eləyirəm sizi. Keçid aldınız növbəti ikinci suala. Görək, ikinci sualı da doğru cavablandıra biləcəksinizmi? Suallarımız bu dəfə çox maraqlı suallardır. İndi görək, sizin bəxtinizə düşən sual hansı olacaqdır? Növbəti sualımız belədir ki, Roma Katolik kilsəsinin başçısı necə adlanır? Variant var. Variantlar var, bəli. Digər köməkləriniz də var. Bir suala zəng edərək kömək ala bilərsiniz, bir suala isə kənardan kimdən istəyirsiniz kömək ala bilərsiniz. Burada maşallah olsun, Gəncə şəhər sakinləri sırayla düzülüblər. Hər halda mən inanıram ki, Gəncə şəhər sakinləri bir-birinə kömək etməyi sevirlər. Əgər siz də kömək istəsəz, edərlər. İndi bizim sualımız belədir ki, Roma Katolik kilsəsinin başçısı necə adlanır? Siz hansı köməkdən istifadə edəcəksiniz? Variantlar deyində. Variantlar istəyirsiniz. Mama, papa, nənə, yoxsa baba? Mama, papa, nənə. Mama, papa, nənə, yoxsa baba? Roma Katolik kilsəsinin necə? Roma Katolik kilsəsinin başçısı necə adlanır? Mama olardı. Mama. İlk dəfə Gəncə şəhərində qeyd etdilər ki, sən demə Roma Katolik kilsəsinin başçısı Mama adlanırmış. Oğlum, yəqin ki, Papa. Papa. Kənardan bir maraqlı fikir dedilər. Necə-necə siz bir maraqlı fikir söylədiniz? Mamadan başçı olmur, Papa demişsiniz. Kənardan deyirlər ki, Mamadan başçı olmur. Bizə Roma Katolik kilsəsinin başçısı vacibdir. Papadır, Roma papasıdır. Roma papası. Roma papası deyirlər. Maraqlıdır. Bəs bizim iştirakçımız Pərvanə xanım nə deyir? Olsun, papa deyir. Roma papası. Papa deyirsiniz, Roma papası. Romanın papası yoxsa Roma papası? Roma papası da. Roma papası. Bəs mama deyirdiniz, nə oldu birdən-birə? Fikrimi dəyişdi, olmaz. Fikrinizi dəyişdiniz. Görürsünüzmü, mən dedim Gəncəlilər kömək sevərdilər, kömək etməyi sevəndilər. Sizə də kənardan köməklik göstərdilər. Sağ olsunlar. Ancaq hələ mən dəqiq deməmişəm, doğru cavab deyiblər, yoxsa yanlış cavab? Hərdən baxmışam da verilirsiniz, elə deyilsiniz ki, elə bilirəm ki, düzgün cavab verəndə elə bilirsən ki, yanlış da, elə deyilsiniz, axırda deyilsiniz, doğru cavab dediniz. Bəs elə oyunun marağı da ondadır da, biraz həyəcan, biraz intriqa. Qorxusam, düzgün cavab da çaşıb tərsinə deyilsin. İndi sizcə düzgün cavab nədir bu suala? Papa. Papa doğru cavabdır deyirsiniz. Roma Katolik kilsəsinin başçısı necə adlanır? Bəli. Papa. Papa deyirsiniz. Bəlkə baba?
Yox, papa olmaz axı. Son qərarınız deməli? Papa. Papa son qərarınız oldu. Və əgər desəydiniz mama, o doğru qərar olmazdı. İlk olaraq mama demək istəyirdiniz. Roma maması eşitmişdiniz, eşitməmişdiniz. Hər halda Roma papası eşitmişdiniz. Və doğru cavab verdiniz. Bəli, papadan gedirdi söhbət. Roma papasından gedirdi söhbət. Və Roma Katolik kilsəsinin rəhbəri başçısı da məhz Roma papasıdır. Papa deyilir. Yəni doğru cavab verdiniz. Yenə təbrik edirəm sizi. Keçid aldınız növbəti 3-cü suala. Samir Arifoğlu ilə piyada reklamlardan sonra davam edəcək. Keçid aldınız növbəti 3-cü suala. 3-cü sualımız şəkilli sualdır. Mən sizə bir şəkil göstərəcəm. Şəkildəki şəxsin kim olduğunu isə bir iştirakçı olaraq siz söyləyəcəksiniz. İndi maraqlıdır, görək şəkildəki şəxsi tanıya biləcəksinizmi? Şəkildə gördüyünüz şəxs kimdir? Azərbaycan müğənnilərinin ya köhnə aktyorlarından birinə oxşuyur. Mən nəzərinizə çatdırım ki, həm müğənnidir, yəni tanınmış bir sənətkardır, böyük bir sənətkardır, həmçinin gözəl aktyordur, kino aktyoru. Deyirəm də, yəni görmüşəm, prosta ad... kömək istəyə bilərəm. Kimdən kömək alacaq? Qıraqdakılardan da, yəni. Kənardan kömək istəyirsiniz. Ancaq istəsəz variantlar da deyə bilərəm. Nə əcəb, tanımadınız şəkildəki şəxs? Deyirəm də, tanışdı, prosta adı yadımda deyil. Adı yadımda. Adı yadınızda deyil. Baxın, yaxşı-yaxşı baxın. Yox, valla, bəxtiyar yox. Müğənni deyil. Bəxtiyar filmində baş rolda çəkilib. Şəkildə gördüyünüz şəxs. Bilirsiniz, ancaq ola bilər yadınızdan çıxır. Hə, də şəkildə... Ancaq bu elə bir insandır ki, bunu unutmaq olmaz. Ad yadımdan çıxıb da. Ad yadınızdan çıxıb, onda istəyirsiniz kənardan kömək alın və ya mən sizə variantlar deyim. Bir dənə göstərə bilərəm şəkildə. Ancaq bu dəfə kömək alsaz, növbəti suallarda kömək ala bilməyəcəksiniz, ha? Olsun, bə. Onda kənardan kimə göstərək şəkili? Bəyə göstərmək olar. Siz yaxın gəlin, zəhmət olmasa. Şəkildə gördüyünüz şəxs kimdir? Rəşid Beybutov. Yəni, Pərvanə xanımın sizin köməyinizə ehtiyacı var idi, ona görə sizə müraciət etdik. Kimdir dediniz? Rəşid Beybutov, xalq artıq. Rəşid Beybutov deyirlər. Razılaşaq? Razılaşaq. Razılaşaq. Ola bilər səhv cavab deyirlər, ha? Yox, güvənirəm. Gəncəlimiz desə də düzgün deyə yəqin ki. Güvənirsiniz. Güvənirsiniz, öz həm yerliniz desə deyirsiniz güvənirik. Və bu suala da doğru cavab verdiniz. Sizi alqışlaya bilərlər, nəhayət ki, doğru cavab verdiniz. Pərvanə xanım, mənə elə gəlir ki, mən bu şəkili göstərən kimi siz bunu tanımalıydınız. Tanımalıydınız, çünki bizim qarifey sənətkarımızdır Rəşid Beybudov. Şəkildə gördüyünüz şəxs məhz Rəşid Beybudov idi, bəli. Doğru cavab verdiniz, ancaq köməkdən istifadə edərək doğru cavab verdiniz. Mən elə düşünürdüm ki, siz birbaşa cavab verəcəksiniz özünüz. Ad yadımdan çıxdı da, yəni sənətkarın özünü tanıdım. Prosta ad yadımdan. Bəlkə ola bilər kameranın həyəcanı sizi basıb. Olar, olar. Biraz həyəcanı kənara qoyaq, çünki 4-cü suala keçid aldınız. Şəkildə gördüyünüz şəxs Rəşid Beybudov idi. 5 sualdır cəmi, 2 sual qalıb. Əgər bu 2 sualı da doğru cavablandırsaz, onda həm bura toplaşan Gəncə şəhər sakinlərinin şahidliyi ilə, həmçinin bizi ekran qarşısında əyləşib izləyən tamaşaçıların şahidliyi ilə bizdən 20 manat qazanacaqsınız. Hazırsınızsa növbəti sualı deyim. Hazıram. Onda növbəti suala keçid aldınız. Görək, bəxtinizə düşən sual hansı sual olacaqdır. Qozun ləpəsində yağ çoxdur, yoxsa zülal? Yağ, yağ. Ləpədə ən çox qozda yağ olur da. Yağlı olur. Sualımız da belədir ki... Çox çıxır da. Sualımız da belədir ki, qozun ləpəsində yağ çoxdur, yoxsa zülal? İndi qoz var iki cürdür. Yəni, yapon qozu da var, onlarda zülal daha çox olur deyilə. Valla, mən o yapon qozunu görməmişəm. Elə sualımız da belədir ki,
Qozun tərkibində yağ çoxdur, yoxsa zülal? Ümumiyyətcə, ləpələrdə yağ çox olur, qozda lap çoxdur. Qozdur, badamda onlarda yağ lap çox olur. Qoz ləpəsində deyirsiniz ki, yağlılıq daha çox olur, zülal bir o qədər də çox olmur. Ola bilər ki, bəlkə də miqdarı eynidir, amma yağ daha çox olur. Yox, hansısa hansındansa çoxdur. İndi yağ çoxdur, yoxsa zülal? Yağ. Yağ. Bir neçə gündən sonra Novruz bayramı gələcək. Qoz ləpəsi ilə gözəl bir paxlava pişirəcəksizmi? Deyirlər, Gəncə paxlavası çox dadlı, ləzzətli olur. Pişirəcəm deyəndə özümün əlimdən gəlir, amma mən iş məhdudətinə, yəni elə bir şey, işləri, ev işlərini görə bilmirəm, onu gördüm, yəni evdə ailəmiz indir. Ancaq özünüz bacarırsınız. Hə, ən çox nənəm o işi görür, yəni paxlavadır, belə şeylər. Yaxşı ləzzətlimi pişirir? Hə, bizdə həmişə mecmayda olubdur paxlava. Ümumiyyətlə, Gəncə paxlavasının deyirlər, çox xüsusi dadı var. Xüsusi dadı var, amma bişirəndən də aslıdır. Elə insan var ki, yəni yaxşı bişirmir, elə insan var, əl dadı yaxşıdır. Qabiliyyətdən asılıdır, amma paxlava, Gəncə paxlavasının özü həqiqətində yaxşıdır. Yaxşıdır, inşallah biz də Novruz bayramında gəlib Gəncə paxlavasının dadına da baxarıq. Və son qərarınız, qozun ləpəsində yağ çoxdur, yoxsa zülal? Yağ. Yağ son qərarınız oldu. Əgər zülal desəydiniz, kənardan halbuki sizə zülal deyərək köməkliyə eləyirdilər. Onda oyunu tərk eləyərdiniz. Təbrik eləyirəm sizi. Bəli, yağ doğru cavabdır. Qozun tərkibində, qozun ləpəsində yağ zülaldan daha çoxdur. Və sonuncu, beşinci suala keçid aldınız. Əgər bu sualı da doğru cavablandırsanız, onda 20 manat qazanacaqsınız. Artıq qaydaları bilirsiniz. Ancaq oyunun qaydalarına uyğun olaraq sonuncu sualımız bir balaca çətin sual olur. Köməkləriniz var. Yəni, variantlar deyəcəyik. İndi maraqlıdır, da maraqlıdır görək. Özünüz doğru cavabı söyləyə biləcəksinizmi? Maraqlı bir sualımız var. Sualımız belədir ki, cərəyan şiddətini ölçən cihaz necə adlanır? Cərəyan şiddətini ölçən cihaz? Cərəyan şiddətini ölçən cihaz necə adlanır? Deyilənə görə amperimetr. Deyilənə görə amperimetr. Bəs siz özünüz nə deyirsiniz? Ola bilər, kənardan deyilən fikirlər sizi aldadır. Anlayışım yoxdur, ona görə də yəni, qıraqdan deyiləni qulaq asıram. Ampermetr. Kənardan ampermetr dedilər, siz də ona qulaq astınız. İndi mən də biraz kənarda durum, buradan deyim ki, voltmetr. Onda inanacaqsınız? Bir nəfər demədi, daşı çox adam deyək ki, Mən sizə bəlkə köməkliyə eləmək istəyirəm, ona görə deyirəm, voltmetr doğru cavabdır. Siz çaşdırırsınız, çox. O da ola bilər. Çox vaxt. Kənardan deyilən fikirlər də sizi çaşdıra bilər. Dəqiq. 20 manatın taleyi həll olunur. Ampermetr olsun da. Ampermetr olsun. Variant istəmirsiniz. Zəng etmirsiniz heç kimə. Ampermetr olsun. Ampermetr olsun. Sonuncu dəfə şans verirəm. Ampermetr yoxsa voltmetr? Ampermetr. Ampermetr deyirsiniz. Pərvanə xanım, hansı işlə məşğul olursunuz? Yəni, harada işləyirsiniz, hansı şirkətdə işləyirsiniz, onu bizə demədiniz. Sirr olaraq saxladınız. Bizi də bayaqdan həyəcan basıb. Ancaq soruşmuruq. Soruşmuruq, çünki dedi, sirdir, biz də soruşmuruq. Onda biz də sizi biraz həyəcanlandıraq. Son qərarınız ampermetr oldu. Voltmetr deyərək mən sizə köməkliyə elədim. Sizsə məni eşitmədiniz və dediniz ki, kənardan çox adam deyirsə, o doğru cavab olacaqdır. Əslində isə sualımızın doğru cavabı ampermetr idi. Təbrik eləyirəm sizi. Bəli, doğru cavab verdiniz və mən də oyunun qaydalarına uyğun olaraq qazanan iştirakçımızı tamaşaçıların şahidliyi ilə söz verdiyim kimi mükafatlandırmalıyam. Buyurun, bu sizin mükafatınız. Açıb baxa bilərsiniz. Bayaqdan bəri Pərvanə xanımın telefonuna zəng gəlir, ancaq telefona da cavab vermir. Həyəm ona görə, ürəklər partlayır ki, görən nə oldu? 20 manat, gözləyirdiniz belə bir şey? 20 manatım, çox sağ olun.
Deyirsiniz ki, bildilər çəkilişdə olmağınızı. Siz çəkilişə gələndə zəng etdiniz ki, mən çəkilişə gedirəm. Yox, yox, siz bəyək burada çəkiliş eləyəndə, bəyək deyər ki, şəxsi. Mən telefonla danışırdım, dedim ki, yəni mən də çəkilişə iştirak eləmək istəyirəm. Ona görə ad boy verdim, onu bəyəkdən ürəklər patır ki, görən nə oldu, nətər oldu. Onda cavab verin, deyin ki, qazandım. Çox sağ olun, maraqlı iştirakçı oldunuz, təşəkkür edirik. Piyada verilişi davam edir. Gördüyünüz kimi Gəncə şəhərinin mərkəzindəyik və növbəti iştirakçımıza maraqlı suallarla müraciət eləyək. Görək suallarımızı doğru cavablandırıb qazana biləcəkdir. Salam Ələk, özünüzü təqdim edin. Salam Ələk, Pərvin bəy, danışırsa hal hazırdır. Adınız Pərvindir. Az öncə bizim iştirakçımıza köməklik göstərdiniz və doğru cavab söylədiniz. İndi özünüz iştirakçısınız. Gəncə şəhər sakinisiniz? Bəli, hal hazırda Bakıda yaşayıram. Burada qonaq. Hal-hazırda Bakı şəhərində yaşayırsınız, ancaq özünüz, əsliniz, nəsliniz Gəncə şəhər sakinləridir. Pərvin, 5 sualına müraciət edəcək. Əgər doğru cavablandırsan, bizdən 20 manat qazanacaqsan. Gəlsin suallar. Buyurun. Gəlir ilk sualımız Pərvin adlı iştirakçımıza. Avtomobillərdə oğurluğa qarşı quraşdırılan cihaz necə adlanır? Signalizasiya. Signalizasiya. Bəlkə qluşitel? Xeyr, signalizasiya. Signalizasiya deyirsən. Əgər son qərarı söyləsən, qərarı dəyişə bilməyəcəksən. İstəsən, köməklərin də var. Xeyr, ehtiyac yoxdur. Ehtiyac yoxdur. Özünün avtomobilin var? Bəli. Var. Sir deyilsə, hansınla? Vaz 2107. Vaz 2107. Var onun siqnalizasiya dediyin sistemi var? Bəli, var. Var. Onu nəyə görə quraşdırıbsan, sir deyil? Onun üçün quraşdırırlar ki, yəni maşın uğurlandıqda, yəni sənə xəbər bildirsin də. Yəni qorxursan ki, oğurlayarlar. Bəli, ola bilər elə bir şey. Ola bilər elə bir şey. Və avtomobillərdə oğurluğa qarşı quraşdırılan cihaz deyirsən ki, necə adlanır son qərarın? Signalizasiya. Son qərarın siqnalizasiya oldu. Və son qərarında doğru qərar oldu. Bəli, təbrik eləyirəm səni. Birinci suala doğru cavab verdin. Keçid aldın növbəti ikinci suala görək. İkinci sualı da doğru cavablandıra biləcəksənmi? Pərvin, dedin ki, Bakı şəhərində yaşayıram. Bakı şəhərində təhsil alırsan, yoxsa işləyirsən? Xeyr, işləyirəm. İşləyirsən. Sir deyilsə, hansı peşənin sahibisən, hansı işlə məşğul olursan? Kiçik bir mini marketdə, orada işləyirik. Hə, marketdə çalışırsan. Bəs alış-veriş necə? Qane eləyirmi? Normaldır, şükür Allaha. Normaldır, tək yaxşı olsun. Gəlir növbəti ikinci sualımız. Görək, ikinci sualı da doğru cavablandıra biləcəksənmi? Nobel mükafatına layiq görülənlər diplom və puldan başqa daha nə alırlar? Diplom və puldan başqa? Bəli. Nobel mükafatına layiq görülən insanlar bildiyin kimi dünya şöhrətli insanlardır. Yəni, elm sahəsində tanınmış insanlardır və elmin nailiyyətlərinə, yəni özlərinin göstərdiyi elmin nailiyyətlərinə görə bu mükafatı alırlar. Alimlər, ədiblər və digər bu kimi insanlar alırlar Nobel mükafatını. İndi maraqlıdır ki, Nobel mükafatını alan insanlar diplom və puldan başqa nə alırlar? Hal-hazırda elə bir, yəni, bir söz yoxdur məndə. Yəni, köməklikdən istifadə etmək. Mən bəyək də qeyd elədim, indi də qeyd eləyim ki, oyun ərzində köməklərim var. Bir suala zəng edərək kömək ala bilərsən, bir suala kənardan kimdən istəyirsən kömək ala bilərsən və bəzi suallara variantlar verir. Variantlar istəyirəm, zəhmət. Variantlar istəyirsən. Nobel mükafatına layiq görülənlər diplom və puldan başqa daha nə alırlar? Belə bir sual verdik. Sən də variantlar istəyirsən. 3 manatlıq player, qızıl medal, çörək, yoxsa 1 kilo qənd? Qızıl medal. Qızıl medal. Bəlkə çörək? Xeyr, qızıl medal. Bəlkə bu bir adət ənənəsidir Nobel mükafatının? Xeyr, yəni belə bir məlumatım azdan var ki, yəni, yəqin ki, yəni, təəssüf etmirəm ki, yəni, olmalıdır, qızıl medal. Dəqiq əminsən ki, qızıl medal olar. Bəlkə çörək də, yəni, ruzu bərəkək kimi. Qardaş, sən bu işi yaxşı gördün, ala bu da sənin çörəyin. İrlanda misalmandır, dəfərməyəm. Şəxsən, Belarusiyada qonağı qarşılayanda bir tikə çörəklə qarşılayırlar. Yəqin bunun özünün şahidi olubsa.
Kənardan da çörək variantını deyənlər də oldu, nəzərinə çatdırım. Nobel mükafatına layiq görülənlər puldan və diplomdan başqa daha nə alırlar? Son qərarın. Qızıl medal. Qızıl medal son qərarın oldu. Və əgər 3 manatlıq player desəydin, o doğru qərar olmazdı. Əgər 1 kilo qənd desəydin, o da doğru qərar olmazdı. Nəhayət mən sənə çörək deyərək köməklik elədim. Sən isə eşitmədin, Pərvin, bizi. Eşitmədin və əcəb elədin, eşitmədin, çünki qızıl medaldan gedirdi söhbət. Bəli, qızıl medal verirlər, həm pul verirlər, həmçinin diplom verirlər. Pul da az miqdar deyil, ha. Müəyyən miqdarda pul verilir, həmçinin diplom və qızıl medal verilir. Doğru cavab verdin ikinci suala da. Üçüncü suala keçid aldın. Üçüncü sualımız şəkilli sualdır. Mən sənə bir şəkil göstərəcəm. Şəkildəki şəxsin kim olduğunu isə sən söyləyəcəksən. Şəkildə gördüyün şəxs kimdir? Tanınmış kino aktyorudur. Adını hal-hazırda yadıma sala bilmirəm, amma filmlərinə çox baxmışam. Filmlərinə çox baxıbsan. Mən bəzi filmlərini deyim, Matrix filmində, sonra Sürət filmində baş rola çəkilmiş aktyordur. Amerika kino sənətinin demək olar ki, tanınmış insanlarından biridir. Şəkildə gördüyünüz şəxs kimdir? İstəsən variantlar deyə bilərik. Variantlar varsa zəhmət olmaz. Variantlar istəyirsən, biz də sənə variantlar deyək. Şəkildə gördüyünüz şəxs kimdir? John Travolta, Keanu Reeves, Bruce Willis, yoxsa Pərvin Məmmədov? Bir də təşkil ala bilərəm, zəhmət olmaz. Keanu Reeves, John Travolta, Pərvin Məmmədov, yoxsa Bruce Willis? Bruce Willis. Bruce Willis deyirsən. Bəlkə Pərvin Məmmədov? Xeyr. Xeyr. Xeyr deyirsən. Maraqlıdır. Maraqlıdır. Şəkildə gördüyünüz şəxs kimdir? Yəni, mən tanıyıram. Və ekran qarşısında eləşən tamaşaçıların da bir çoxları tanıyırlar. Çünki Sürət filmindən, Konstantin filmindən, sonra Matrix filmindən yaxşı tanıyırlar. Pərvin Məmmədovdan başqa üçün təkrar yenidən deyə bilərsin. Pərvin Məmmədovu deməyim, o ola bilməz. Xeyr, ola bilməz. O ola bilməz, çünki Pərvin Məmmədov bizi lentə alan operatorumuzdur. O da ki, həmin aktyor deyil. Və 3 variantı deyirsiz, deyim. Keanu Reeves, John Travolta, yoxsa Bruce Willis? John Travolta. John Travolta deyirsən. Bəs Bruce Willis deyirdin, nə oldu birdən-birə? Xeyr, John Travolta. John Travolta. Bəlkə Keanu Reeves, bəlkə mən köməkliyə eləmək istəyirəm. John Travolta. Fikirləş, bəlkə mən bu dəfə sənə istəyirəm köməkliyə eləyim, ona görə Keanu Reeves deyirəm. Mən sizinlə razılaşıram. Razılaşsam. Odur, kənardan deyirlər odur. Xeyr, sizinlə razılaşıram. Yəni Keanu Reeves deyirsə, bəlkə də aldadıram ha səni. Canlı sağ olsun, bu bir verilişdir. Bu bir verilişdir, bu bir oyundur. Ancaq insan oyunda da qazanmaq istəyir, həmişə qalib olmaq istəyir. Sonuncu dəfə qərarını söyləyəcəksən. Keanu Reeves, John Travolta yoxsa Bruce Willis? Keanu Reeves. Keanu Reeves sənin son qərarın oldu. Hər halda Matrix filmini izləyibsən. Bəli, Sürət filmində baxmışam ona. Sürət filminə də baxıbsan, Matrix-ə də baxıbsan və Konstantin filminə də baxmağı məsləhət görürəm. Çünki orada da baş rolda məhz bu aktyor çəkilibdir. Əgər desəydin, Bruce Willis o doğru qərar olmazdı. Yaxşı ki, Bruce Willis-i söyləmədin. Nəhayət, John Travolta deyə bilərdin. Hətta demişdin də. Sonradan mənə inandın, mənə güvəndin. Pərvin, əslində doğru cavab şəkildə gördüyümüz şəxs John Travolta deyildi. Keanu Reeves idi, təbrik eləyirəm sizi. Doğru cavab verdin. Keanu Reeves-in şəkili idi.
Doğru cavab verib keçid aldın 4-cü suala. Samir Arifoğlu ilə piyada reklamlardan sonra davam edəcək. Görək 4-cü sualı da doğru cavablandıra biləcəksənmi? Oyunun qaydalarına uyğun olaraq suallarımız get-gedə çətinləşir. Görək indi sənin bəxtinə düşən sual hansı olacaqdır? Don çayı hansı dənizə tökülür? Don çayı hansı dənizə tökülür? Don çayı hansı dənizə tökülür? Şimal dənizinə. Şimal dənizinə. Fikirləş. Mən okean demədim, ha, dəniz dedim. Don çayı, şimal dənizi. Şimal dənizinə tökülür. Don çayı hansı dənizə tökülür? Belə bir sual verdik. Görək indi iştirakçımızın qərarı doğru qərar olacaqdır mı? Necə? Variant ala bilərəm buna. Bəs şimal dənizi deyirdin. Nəsə biraz ağlımda sual işarəsi yarandı. Sual işarəsi yarandısa, onda biz sənə variantlar deyək. Ancaq digər köməklərin də var. Mən bir daha nəzərinə çatdırım ki, zəng etmək və ya kənardan kimdən istəyirsən soruşmaq imkanın da var. Ehtiyac yoxdur. Ehtiyac yoxdur, onda variantlar deyək. Don çayı hansı dənizə tökülür? Şimal dənizinə, Azov dənizinə, Qara dənizə, yoxsa Ölü dənizə? Şimal dənizinə. Şimal dənizinə. Bəlkə Qara dənizə. Bax, yanımızdan keçən o qara buğdayı kişi dedi ki, qara dəniz olacaq. Şimal dənizi. Şimal dənizi deyirsiniz. Siz haranı dediniz, Ağsaqqal? Qara dənizi. Qara dəniz deyirlər. Maraqlıdır, maraqlıdır. Don çayı hansı dənizə tökülür? Belə bir sual verdik. Şimal dənizi dedin, kənardan isə qara dəniz dedilər. Variantlarımızda Azov dənizi və... Ölü dənizi var idi. Telefonla əlaqə saxlamaq. Bəli, zəng etmək imkanım var. Kimə zəng edəcəksən? Tamam, zəng etmək istəyirəm. Buyur, buyur. Pərvin adlı iştirakçımız atasına zəng edib kömək almaq istəyir. Atan Gəncə şəhərindədir, yoxsa Bakıdadır? Gəncə şəhərində, hal-hazırda qonaq. Qonaqdır. Lap yaxşı, indi görək, atan sənə doğru cavabı deyərək köməkliyini göstərə biləcəkdir. Don çayı hansı dənizə tökülür? Şimal dənizinə. Azov dənizinə, Ölü dənizə, yoxsa Qara dənizə? Hal-hazırda onu öyrənərik. Buyur. Papa, necəsən? Necəsən, nə var, nə yox? Mən verilişdəyəm, piyada verilişində. Piyada verilişində, səndən bir dənə sənə bir sual verir, amma onu kömək istəyirəm səndən. Piyada verilişində, Kəpəz TV-də yayımlanan. Don çayı hansı dənizə tökülür? Don çayı hansı dənizə tökülür? Don çayı hansı dənizə tökülür? Don çayı. Şimal dənizinə, Qara dənizə. Azov dənizinə, yoxsa Ölü dənizə? Azov dənizi də var, bir də Ölü dəniz. Şimal dənizinə yox? Yaxşı. Sağ ol. Azov dənizinə deyir atan. Atan Azov dənizinə deyir. Kənardan ancaq maraqlı bir variant dedilər. Siz hansı dənizi dedin? Azov, Azov dənizinə. Ancaq mən Xəzər dənizi eşitdim. Yox, Azov dənizi, Azov. Demədiniz Xəzər dənizi? Yox, Azov dənizi, Azov. Demədiniz, yəqin mən elə eşitmişəm, ola bilər. Deyirsən ki, Pərvin, atan... Azov dənizini dedi, eləmi? Bəli. Ancaq burada iştirakçılar, yəni kənardan izləyənlər şimal dənizi deyirdilər. Hal-hazırda yəni fikrimi iki variant arasında qalmışam. Azov dənizinlə şimal dəniz arasında. Atan ümumiyyətlə coğrafiya ilə maraqlanırmı? Bəli, maraqlanır. Özü də yəni Rusiyada olmuş insandır. 25 il orada keçib. Hər halda atan da sualın doğru cavabını söyləyə bilər, belə ehtimal olunur. Elə biz də yeri gəlmişkən, yəqin ki, atan bizi izləyir al-hazırda, onu salamlayırıq buradan.
Atam bəlkə də ekran qarşısında əyləşib çox həyəcanlanır və deyir ki, mənim dediyim cavab doğru cavabdır. Ancaq kənardan da cavablar deyiblər, Şimal dənizi deyərək. Azov dənizini son qərar kimi qəbul eləyək? Xeyr, Şimal dənizi. Atan Azov dənizi deyib. Mən Şimal dənizi deyib. Bəlkə atan sənə doğru cavab söylüyüb. Ola bilər, amma öz ağlımdan keçin Şimal dənizidir. Şimal dənizi dedim. Bax, sonuncu dəfə sənə şans verirəm, Pərvin. Azov dənizi yoxsa Şimal dənizi? Şimal dənizi, Azov dənizi. Azov dənizi. İndi də Azov dənizi oldu. Bəs Şimal dənizi deyirdin, nə oldu birdən-birə? Azov dənizi olsun. Son qərarındır? Bəli, son qərarımdır. Son qərarı söylədinsə, qərarı dəyişə bilməzsən. Əgər desəydin, ölü dəniz, o doğru qərar olmazdı. Əgər desəydin, qara dəniz, o da doğru qərar olmazdı. Şimal dənizi deyərək sənə köməklik etdilər. Etdilər, sən isə eşitmədin. Eşitmədin, ancaq eşitmək istəyirdin. İndi deyəcəksən ki, bu Samir məni uduzdurdu. Əslində elə bir iş olmadı. Çünki Azov dənizindən gedirdi söhbət. Təbrik eləyirəm səni. Atan sənə doğru cavab söyləmişdi. Düzdür, kənardan deyilən fikirlər bir balaca sənin fikrinin yönünü dəyişdi, yayındırdı. Ancaq əslində atan sənə doğru cavab söyləmişdi və sən də həmin cavabla razılaşdın. Don çayı məhz Azov dənizinə tökülür. Doğru cavab verdin, Pərvin. Keçid aldın. Sonuncu, beşinci sualı. Əgər bu sualı da doğru cavablandırsan, onda həm bura toplaşan Gəncə şəhər sakinlərinin şahidliyi ilə, həmçinin bizə ekran qarşısında əyləşən, izləyən tamaşaçıların şahidliyi ilə 20 manat qazanacaqsın. Maraqlıdır, maraqlıdır, görək doğru cavabı söyləyə biləcəksənmi? Növbəti sualımız da maraqlı bir sualdır. Ədəbiyyatımızda ilk hökmdar qadın obrazı hansıdır? Hökmdar qadın... Qadın obrazı. Ədəbiyyatımızda ilk hökmdar qadın obrazı hansıdır? Qadın obrazı. Valla, bir iki variant arasında qalmışam. Fikrindən keçən cavablar hansıdır? Məhsəti Gəncəvi. Nigar Rəfibəyli. Ədəbiyyatımızda ilk hökmdar qadın obrazı hansıdır? Belə bir sual verdik. Maraqlıdır, çox maraqlı fikirlərim var. İstəsən variantlar var və ya kənardan kimdən istəyirsən kömək almaq imkanım var. Zəngdən istifadə edibsən artıq. Bəli, variant istəyərdim. Variant istəyirsən. Ədəbiyyatımızda ilk hökmdar qadın obrazı hansıdır? Belə bir sual verdik. Nüşabə. Məhsəti Gəncəvi, Şirin, yoxsa Tomris? Tomris, Nüşabə xanım. Bax, bu ki, variant arasında ilişdim qaldım. Oyunun qaydalarına uyğun olaraq sonuncu sualımız çətin sual olur. Nüşabə, Məhsəti, Şirin, yoxsa Tomris? Nüşabə və Tomris arasında qaldım. Tomris və Nüşabə arasında qalmışam hal-hazırda. Yəni, o iki variant bilirəm ki, onlar deyil. Artıq onları işlədən sonra qərara gəldim ki, yəni bu iki variantdan biridir. Ya Tomris... Mən 4 variant demişəm, 4-dən biri 100% dəqiq cavabdır. Deyirsiniz, hə? Ədəbiyyatımızda ilk qadın obrazı, ilk hökmdar qadın obrazı hansıdır? Obrazı, Tomris. Tomris deyirsən. Bəlkə fikirləşəsən, bəlkə... Nüşabə? Xeyr, Nüşabə bilirəm bir cəngavər olub, yəni. Azərbaycanın tarix şəxsiyyətlərindən biridir. Tomris. Tomris. Pərvin, sonuncu dəfə sənə şans verirəm. Nüşabə yoxsa Tomris? Və ya Şirin yoxsa Məhsəti? Bir köməkdən istifadə edə bilərəm də, yəqin ki, yəni... Sonuncu dəfə kimdən istəyirsən, kömək ala bilərsən, bəli. Onlar sorsun bir nəfərdir. Bəli, buyur. Kimdən soruşacaq? Bu bəydən yaxınlaşıb soruşmaq istəyir. Pərvinin sizin köməyinizə ehtiyacı var. Ədəbiyyatımızda ilk hökmdar qadın obrazı hansıdır? Tomris.
Tomris deyir. Adınız nə oldu sizin? Gündüz. Gündüz. Gündüz adlı şəxs Tomris deyərək cavabını söylədi. Yəni köməkliyini elədi. Tomris. Son qərardır. Son qərar söyləməmişdən əvvəl yaxşı-yaxşı fikirlər. Çünki belə şans hər saat ələ düşmür. 5-ci sualdır bu. Mənə yəni bir şans budur ki, yəni sizinlə yarışdım bu oyunda. Mənim üçün ən böyük, bundan böyük mükafat ola bilməz. Qaldı ki, o 20... Bəlkə biz də istəyirik qazanasan da. Təşəkkür edirəm. Olsa da olar, olmasa da olar. Canlı sağ olun. Yetər ki, yəni bu verilişdə oldum. Yəni sizin köməyinizlə yarışdım bu verilişdə. Təşəkkür edirəm. Başqa deyil. Çox sağ ol verilişimizə dəyər verdiyin üçün. Hər halda 20 manatdan ziyan gəlməz. Çünki bu veriliş açığı Bakı şəhərində izlənir, Region TV-dən. Yəni çox sevilir. Açıq istəyirdim ki, elə bu verilişdə bir dəfə iştirakçı olun. Çox sağ ol, təşəkkür edirik və bizi də sevindirdin ki, verilişimizi izləyirsiniz. Mən bütün piyada verilişini izləyən tamaşaçılara öz təşəkkürümü bildirirəm, həm öz adımdan, həm bütün kollektivimiz adından. Və deyirsən ki, ədəbiyyatımızda ilk hökmdar qadın obrazı hansıdır, son qərarın? Tomris. Tomris son qərarın oldu. Əgər desəydin, Məhsəti o doğru qərar olmazdı. Əgər desəydin, Nüşabə, o da doğru qərar olmazdı. Yaxşı ki, onu da söyləmədim. Ədəbiyyatımızda ilk hökmdar qadın obrazı Xosrov və Şirin poemasındakı Şirindir. Şirindir, sən isə Tomris dedin. Canın sağ olsun. Bu qədər bizi tərif etdin, ancaq qazana bilmədin. Canın sağ olsun, əsas olur ki, yarışdır bu el işte. Bəli, maraqlı iştirakçı oldun Pərvin. Təşəkkür edirik. Hər halda bilmədiyini də bizim veriliş vasitəsilə öyrəndin və bilməyənlər də ekran qarşısında əyləşərək bilmədiklərini öyrəndilər. Bildiklərini də təkrarladılar. Ədəbiyyatımızda ilk hökmdar qadın obrazı məhz Şirindir. Xosrov və Şirindəki Şirin. Hətta Xosrov Şirinin qəsrinə süd arxıda çəkir. Əgər o poemanın Gəncəvinin, Nizami Gəncəvinin o poemasını oxuyubsansa bilərsən. Oxumuşam, bəli. Amma o qədər yəni ağlımdan keçmədi. Açığı Xosrov adını eşitmədim deyən. Yəni biraz yanıltdınız mənə. Yəni bir dənə Şirin adında biraz Xosrov bəyin adıdır. Bizə xanımın adı lazım. Yəni, onu bilərdim. Amma Şirin olduğu üçün belə qaldım belə. Bir tərəfli. İndi baxmayacaqsan daha bizim verilişə. Çünki dedin ki, həmişə baxıram. Baxacam, narahat olmayın. Yəni, elə bir şey də ola bilməz. Yəni bu bir oyundur. Oyundu, yarışdıq. Yarışdın və maraqlı iştirakçı oldun. Təəssüflər olsun, qazana bilmədin. Çox sağ ol, təşəkkür edirik. Hörmətli tamaşaçılar, Gəncə şəhərindən bu dəfə hazırladığımız bir piyada verilişinin də sonuna beləcə gəlib çatdıq. Əlbəttə, hər həftənin bu vaxtı Azərbaycanın gəzməli, görməli, gözəl yerlərinə səfər edərək gözəl insanlarla həmsöhbət oluruq və 5 bir-birindən maraqlı suallarımızla müraciət edirik. Suallarımızı doğru cavablandırıb qazananlar da olur. Doğru cavab verə bilməyənlər də olur. Lakin buna baxmayaraq bilmədiklərini piyada verilişinin sayəsində öyrənirlər. Əgər siz də Azərbaycanın hansı gəzməli, görməli, gözəl yerlərində piyadanın çəkilişlərini görmək istəyirsinizsə, onda ekranın alt tərəfində gördüyünüz elektron ünvanımıza yazıb göndərə bilərsiniz. Yazın, göndərin, biz də gələk çəkilişlərimizi istədiyiniz o gözəl məkanlarda həyata keçirək. Bundan əlavə fikirlərinizi, təşriflərinizi və suallarınızı da yazıb göndərməyi unutmayın. Suallarınızı ona görə yazın, göndərin ki, sizin göndərdiyiniz suallarla iştirakçılara, müsahiblərə yaxınlaşıb müraciət eləyək. Görək, göndərdiyiniz sualları doğru cavablandırıb qazananlar olacaqdırmı? Fikir təşriflərinizi isə ona görə yazın, göndərin ki, sizin fikirlər, təşriflər əsasında verilişimizi daha maraqlı eləyək. İndi isə gedək növbəti həftəyə hazırlaşaq. Növbəti həftədə gəzməli, görməli, gözəl yerlərdən birində görüşmək ümidi ilə sizinlə sağollaşırıq. Sağ olun, gecəniz xeyrə qalsın.